İndi isə daha ətraflı. Noyabrın 14-də Naxçıvan Muxtar Respublikasının Gənclər Fondunda Virtual Naxçıvan.az internet portalının təqdimatı keçirilib. Tədbir açan Naxçıvan Muxtar Respublikası Ali Məclisi Aparatının Humanitar Siyasət Məsələləri və İctimai Təşkilatlarla İş Şöbəsi Müdirinin Muavini Sahir Rüstəmov bildirib ki, Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin diqqət və qayğısı ilə Muxtar Respublikada həyata keçirilən uğurlu sosial-iqtisadi islahatlar turizmi inkişaf edən sektora çevirmişdi. Muxtar Respublikada tarixi və mədəni abidələr bərpa olunmuş, yeni otel və istirahət mərkəzləri tikilmiş, ən uzqar yaşayış məntəqələrində müasir tələblərə cavab verən istirahət, ticarət, xidmət və səhiyyə ocaqları istifadəyə verilmiş, avtomobil yolları yenilənmişdi. Muxtar Respublikada təhlükəsiz həyat şəraiti yaradılmışdı. Qeyd olunub ki, Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 2018-ci il 31 yanvar tarixli sərəncamı ilə təsdiq edilən 2018-2022-ci illərdə Naxçıvan Muxtar Respublikasında turizmin inkişafına dair dövlət proqramı yüksək keyfiyyətli və rəqabətə davamlı turizm xidmətlərinin təmin edilməsinə, turizm potensialından tam istifadə olunmasına yeni imkanlar yaradır. Turizm sahəsində müasir idarəetməni həyata keçirmək üçün də tədbir görülmüş, Turizm Departamenti, Naxçıvan Turizm İnformasiya Mərkəzi yaradılmış və fəaliyyətləri təmin edilmişdi. Muxtar Respublikada turizm sektorunun peşə və ixtisas səviyyəsi yüksək olan kadrlarla təminatı da diqqətdə saxlanılmışdı. Belə ki, Naxçıvan Dövlət Universitetində və Naxçıvan Universitetində turizm və otelçilik ixtisasları üzrə ali təhsilli kadrlar hazırlanır. Bildirilib ki, Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin tapşırığı ilə Naxtil Məhdud Məsuliyyəti Cəmiyyəti tərəfindən hazırlanan və bu gün təqdimatı keçirilən Virtual Naxçıvan.az internet portalı Muxtar Respublikanın turizm imkanlarının tanıdılmasında və təbliğində görülən işlərin davamıdır. Portal Muxtar Respublikamızın görməli yerləri, tarixi abidələri, müasir turizm və sosial-mədəni infrastrukturu ilə bağlı təbliğat işinin aparılmasına mühüm töhfədir. Ona görə də portalın imkanlarından istifadə olunmalı, Muxtar Respublika gənçləri tərəfindən sosial şəbəkələrdə paylaşılmalıdır. Naxçıvan Muxtar Respublikasının Turizm Departamentinin direktoru Əkbər Novruzov qeyd edib ki, Muxtar Respublikaya turistlərin cəlbi baxımından yaradılmış infrastrukturun və geniş turizm potensialının təbliği mühüm amildir. Turizm Departamentinin tabeliyində fəaliyyət göstərən Naxçıvan Turizm İnformasiya Mərkəzində təbliğat işi istiqamətində ardıcıl işlər görülür, turistlərin sorğuları cavablandırılır, internet resurslarından istifadə etməklə Muxtar Respublikanın turizm potensialı tanıdılır. Bugün təqdimatı keçirilən Virtual Naxçıvan.az internet portalı Muxtar Respublikanın turizm potensialının təbliğində yeni mərhələnin başlanğıcı olacaq və Naxçıvan Muxtar Respublikasında turizmin inkişafı istiqamətində mühüm rol oynayacaqdır. Naxtel Məhdud Məsuliyyəti Cəmiyyətinin direktor əvəzi Kamil Yusifov çıxışında deyib ki, Virtual Naxçıvan.az internet portalının hazırlanmasının Naxtel Məhdud Məsuliyyəti Cəmiyyətinə həvalə edilməsi göstərilən yüksək etimadın nümunəsidir. İnternet portalı 5000 ildən artıq yaşı olan qədim Naxçıvanımızı müasirlik ilə birləşdirərək turistlərə Naxçıvan Muxtar Respublikasını virtual şəkildə tanıma imkanı yaradır. Kamil Yusifov Muxtar Respublikada özəl sektora göstərilən dəstəyə görə Naxtel Məhdud Məsuliyyəti Cəmiyyətinin kollektivi adından Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədrinə minnətdarlığını bildirmiş, bundan sonra da göstərilən etimadı doğrultmağa çalışacaqlarını vurğulamışdı. Sonra internet portalı barədə məlumat vermişdi. Qeyd olunmuşdu ki, Azərbaycan, İngilis və Rus dillərində hazırlanan portal qədim diyara səyahət etmək istəyənlər üçün ideal internet resursudur. Naxçıvan Muxtar Respublikasının ərazisində mövcud olan 25-ə yaxın ölkə və dünya əhəmiyyətli abidə və kompleksi 360 dərəcə virtual panoram səyahət texnologiyası ilə qarış-qarış gəzib seyr etmək, video şarx, fotogaleriya nümunələri ilə izləmək mümkündür. Muxtar Respublikadakı otellərin, təhsil, səhiyyə, mədəniyyət müəssisələrinin də görüntülərinin yer aldığı internet resursunda 650-dən çox fotosessiya, 30 ədəd video şarx, eyni zamanda Azərbaycan, İngilis, Rus dillərində informasiya mətnləri yerləşdirilmiş həmin müəssisələrə virtual səyahət etmək imkanı yaradılmışdı. Naxçıvan şəhərindən çəkilmiş 600-dən çox foto və video şarxların yerləşdirilməsi portal vasitəsilə Muxtar Respublika paytaxtına interaktiv gəzinti imkanı yaratmışdı. İnternet resursunda həmçinin interaktiv xəritə vasitəsilə dəqiq lokasiyası işarələnmiş məntəqələrə keçid də mümkündür.